Nə vaxtsa qızıl dəfinə tapmaq arzusunda olmuşsunuzmu? Bəs tapdığınız dəfinəni dövlətə təhvil verməyi necə? Azərbaycanın arxeologiya tarixində ilk dəfə tapılan qızıllar müzeyə təhvil verilib. İndi sizə bu mövzu ilə əlaqədar Azərbaycanın İctimai Televiziya tərəfindən hazırladığı reportajı təqdim edirik. Azərbaycanda 100 ildən artıqdır ki, arxeoloji qazıntılar aparılır. İndiyə də müxtəlif qiymətli tarixi əhəmiyyət daşıyan əşyalar tapılıb. Bu tapıntılar muzeylərdə nümayiş olunur. Lakin onların arasında heç vaxt qızıl dəfinələrə rast gəlinməyib. Əgər nəzərə alsaq ki, Azərbaycanda ötən əsrlərdə kifayət qədər varlı şəxslər olub və onların ən etibarlı saxlanıcı yeri müasir dövrdən fərqli olaraq banklar deyil, yerin altı olub, bu kimi tapıntıların üzə çıxmaması suallar yaradır. Çar Rusiyası devrildikdən sonra Azərbaycanı tərk etmək məcburiyyətində qalan varlı şəxslərin də öz var dövlətlərinin bir qismini yerin altında gizlətməsi barədə də tarixi məlumat yetəri qədərdir. Hələ Sovetlər İttifaqı dövründə Azərbaycanda hər il orta hesabla 10-12 dəfinə aşkarlanırdı. Lakin bu dəfinələrdən yalnız mis və gümüş pullar çıxarılıb. Bu o demək deyil ki, Azərbaycanda heç vaxt qızıl dəfinələr mövcud olmayıb. Aparılan araşdırmalar da göstərir ki, belə dəfinələr kifayət qədər olsa da, onu tapan şəxslər sadəcə olaraq onu dövlətə təhvil verməyib. Azərbaycanın qanunvericiliyinə görə hazırda hər bir qızıl dəfinə tapan şəxs tapdığının 25% məbləğində dövlət tərəfindən mükafat alır. Görünür 25%-lik mükafat belə bəzilərinin iştahını təmin etmir. Elə buna görə də qədimliyinə görə böyük əhəmiyyət daşıyan bu tapıntıları bir çox hallarda kağız pul kimi xərcləməyə qərar verənlər də var. Bu yaxınlarda Ağdaş rayonunda aşkarlanan qızıl pullarla bağlı da müəmmalı vəziyyət yaranıb. Ağdaşda bir neçə müddət bundan əvvəl məktəbdə təmir tikinti işləri aparılanda fəhlələr 500-600 rus Nikolay pulları, onluqlar, beşliklər aşkara çıxıb. Onlarla maraqlandım ki, bu nə məsələdir ki, çünki bizim muzeyin adı gedir buradakı. Bizə verilib, ancaq bizdə deyil. Əgər ayrı-ayrı şəxslərin ümidinə qalsaydı, qızıl pulların nə vaxtsa tarix muzeyinə qismət olacağı inandırıcı görünməzdi. 2010-cu ildən Ağsu rayonunda aparılan arxeoloji qazıntılar öz müsbət nəticəsini verib. Azərbaycanın arxeologiya tarixində ilk dəfədir ki, qızıl dəfinə aşkar olunaraq tarix muzeyinə təhvil verilir. Qeyd edim ki, Ağsu rayonu ərazisində tapılmış bu 37 ədəd qızıl pul Hollanda istehsalıdır. Qeyd edim ki, pulun çəkisi 3,49 qramdır. Dünya bazarında bu pulun hazırda kommersiya qiyməti 500 min dollar arasında dəyişir. Bu pulların ən yenisinin yaşı 212, ən qədiminin yaşı isə 231-dir. Ağsu'da aparılan tədqiqatlar nəticəsində 56 sütunlu cümə məscidi və böyük bir ərazini əhatə edən şəhər aşkarlanıb. O ki, qaldı, qızılın tapıldığı yerə bu təsəvvür etdiyimiz kimi küpün içərisindən deyil, hələlik hansı məqsədlər üçün istifadə olunduğu müəyyən olunmamış böyük bir binadan tapılıb. Uzunluğu 30 metrdən artıq, eni 8 metr, salama qalmış hissədə divarların hündürlüyü 7 metrə qədər olan çox möhtəşəm bir ictimai tikintidir. Ağsu'da aparılan arxeoloji qazıntılar hələ də davam edir. Arxeologlar bildirir ki, əgər əvvəllər Azərbaycanda arxeoloji qazıntılar yalnız elmi xarakter daşıyırdısa, hazırda bu qazıntılar həmin əraziləri turistlərin cəlb olunması baxımından da böyük əhəmiyyət daşıyır. Gürcüstan sərhəddə